Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Ümumiyyətlə, Allah-u Teala bütün uğurlardan sonra, mütləq mənada, bütün uğurlardan sonra nə bir dənə fitnə göndərir. Fitnə, biz mənada fitnə, yəni imtihan da, fitnə ona deyərlər. Allah-u Teala həmişə bir dənə fitnə göndərir. Məsəl üçün, bir dəstədir. O dəstə uğur qazanır. İnsan uğur qazandıqca bunun ətrafı çoxalır, adamlarının sayı çoxalır, şöhrətə hər tərəfə yayılır, bura başlayır axın gəlməyə. Diqqət edin, axın başlayır axmağa gəlməyə bura. Onda nə olur, nə baş verir? Çoxluq aləm deyir bir-birinə. Başlayır söz-söhbət. Başlayır böhtanlar. Ha, yaqın bunlar maliyyələşdirən var. Böhtan. Yaqın bunlar filan şey eləyir. Yaqın bu eləyir. Başlayır böhtan, yalan, filan. Görəysən, dözürsən, dözmürsən. Bir cəmiyyət yaradırsan. Xidmət göstərirsən. Bu xidmətin müqabilində mütləq sənə çox-çox ol deyilməyəcək. Bunu bil. Çünki Allah üçün eləyirsən. Bəndədən sənə çox-çox ol gəlməyəcək. Allah Teala əvvəl olacaq, əla, yaxşı, filan, belə şeylər olacaq. Ondan sonra başlanacaq neylər? Yalanlar, böhtanlar, hə, güvədə bunlar indi nə sələdirlər? Gə, filan, başlayıca ələ salmağa, filan olmağa, yavaş yavaş biri səni bəyənməyəcək, obri deyəcək, sənə burada bir interesin var, marağın var, filan var, filan var. Yavaş, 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 yavaş. Sən dözməlisən, həlap dözdün, dözdün, dözəndə biraz da uğurun artacaq. Uğurun artanda rahat olma, imtihanın daha ağır olacaq. Sonra daşqalaq olunacaqsən, sonra döyüləcəksən, söyləcəksən, hətta təhdid olunacaqsən. Yavaş-yavaş uğurun artdıqca imtihanın artacaq. Yox, əgər ixlasın varsa, sırf Allaha xatirsənsə, büdürəmə. Büdürəmə. Bu sənin imtihanındır, bil ki imtihanındır. Nə qədər dözəcəksən, nə vaxta qədər dözün, neynəmədi, bütün kütlə gəlib sənin boynundan medal asmalıydısa, yaxından medal asmalıydısa, bunu gözləməklə, bu heç övliyalara, heç peyğəmbərlərə qismət olmayan şey. Onun qiymətini Allah verəcək sənə. Və sən Allaha bırax bu yaxşılığı. O deyir, at dənizə balıq da bilməsə, xalıq biləcək, belə bir söz var. Ondan